Salam, hər vaxtınız xeyir. Azərbaycan televiziyasının efirindən Asılı və Xəbərin saat 16-yı olan buraxılışını təqdim edirik. Studiyada Cavid Sadıqovdur, əvvəlcə anonslar. Yaşıl gələcək üçün resurslar səfərbər olunmalıdır. Məsələ, Beynəlxalq Mina Konferansının Bakıda keçirilən ikinci günündə gündəmə gətirildi. Ağdam Sənaye Parkında istehsala hazır olan müəssisələr test rejimində fəaliyyətə başladı. Rusiya ilə Ukrayna arasında aylar sonra ilk dəfə əsir mübadiləsi baş tutdu. Rəsmi Kiyev həmçinin daha bir ölkə ilə təhlükəsiz sazişi imzaladı. Təfərrüat Asılı xəbərdə. Amerika Birləşmiş Ştatları prezidenti Ukraynanın bu ölkədən aldığı silahlarla Rusiya ərazisindəki hərbi obyektləri vurmasına gizli şəkildə icazə verib. İddia təsdiqlənərsə, Rusiyanın cavabı necə olacaq? İranda prezident seçkisi kampaniyası qızışır. Namizədliyi qeydə alınan Əli Laricani hansı hədəfləri açıqladı? İndi isə ətraflı. Bugün Milli Məclisin yay sessiyasının sonuncu plenar iclası keçirilib. İclasın gündəliyində 9 məsələ yer alıb. İclasda 2023-cü ilin dövlət büdcəsinin icrası ilə bağlı qanun layihəsi müzakirə olunaraq qəbul edilib. Büdcənin gəlir və xərclərin icra vəziyyətinə toxunulub, büdcə sənədləşdirilməsindəki yeniliklərdən söz açılıb. Məlumat verilib ki, büdcə gəlir və xərclərinin daha dəqiq planlaşdırılması və daha effektiv icrası üçün mövcud qanunvericilik bazasının təkmilləşməsinə və ya yeni, daha çevik büdcə alətlərinin yaradılmasına, maliyyə intizamına daha da gücləndirilməsinə ehtiyac var. Ümumilikdə, ötən ilin büdcəsinin icra vəziyyəti deputatlar tərəfindən qənaətbəxş hesab edilib. Xarici xəbərlərə keçid alırıq. Rusiya ilə Ukrayna arasında aylar sonra ilk dəfə əsir mübadiləsi baş tutub. Ukrayna prezidenti Volodymyr Zelenski qarşı tərəfə əsir düşmüş 75 Ukraynalı hərbçinin vətənə döndüyünü bildirib. Rusiya Müdafiə Nazirliyi isə eyni sayda Rusiyalı əsiri Ukrayna tərəfindən təhvil aldığını açıqlayıb. Xatırladaq ki, bir müddət əvvəl Rusiyanın ambusmanı Tatyana Maskalkova Ukraynanın reallıqdan uzaq tələbləri ilə əlaqədar əsir mübadiləsinin dayandığını açıqlamışdı. Yeri gəlmişkən, hörmətli tamaşaçılar, Ukraynanın Kiyev və Xarkov şəhərləri raket hücumuna məruz qalıb. Xarkovda çox sayılı itkilər var, Kiyevdə isə elektrik stansiyası dağılıb. Rusiyanın Krasnodar diyarında isə neft bazasına pilotsuz uçuş aparatları ilə hücum olub. Qırım körpüsünə edilən son hücumun təfərrüatları da açıqlanıb. Rusiyanın müdafiə naziri Andrey Belousov Ukrayna hərbçilərinin Qırım körpüsünə son hücumunun təfərrüatlarını açıqlayıb. Ötən gecə Ukrayna hərbçiləri Qırım körpüsünə 10 Atakms operativ taktiki raket ilə indiyədək ən kütləvi hücuma cəhd ediblər. Bütün raketlər vurulub, nəticədə yüzlərlə insanın həyatını xilas etmək mümkün olub. Bugün isə Ukraynaya məxsus dronlar Rusiyanın Krasnodar diyarında neft anbarına zərbələr endirib. Yerli icra orqanlarının məlumatına görə, hücum nəticəsində 3 kən yanıb, neft bazasının 2 əməkdaşı xəsarət alıb. Digər işçilər isə ərazidən təxliyə edilib. Ambarda başlayan güclü yanğın söndürülüb. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Krasnodara hücumu təsdiqləyib. Bildirilib ki, ölkənin hərbi dəniz qüvvələri yerli istehsal olan Neptun raketləri ilə Krasnodar diyarında neft terminallarına və bərə keçidinə hücum edib. Tatarstana da dron hücumuna cəhd olub. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə hava hücumundan müdafiə qüvvələri bir ədəd təyyarə tipli pilotsuz uçuş aparatını zərərsizləşdirib. Rusiya qoşunlarının isə Kiyevə raket hücumunun fəsadları məlum olub. Şəhər Hərbi Administrasiyasının məlumatına görə paytaxtda İskəndər raketi ilə zərbələr indirilib. Nəticədə Kiyevdə elektrik yarımstansiyalardan biri tamamilə dağılıb. Bundan əlavə 6 mini avtomobili və anbar zədələnib. Xarkovda isə 5 mərtəbəli yaşayış binasına S-300 raketi ilə edilən hücum nəticəsində həlak olanların sayı artıq 5 nəfərə çatıb. Daha 23 mülki şəxs xəsarət alıb. Zərər çəkənlər arasında uşaqlar da var. Binanın 4 və 5-ci mərtəbələrinin tamamilə dağıldığı bildirilir. Birinci zərbədən bir neçə dəqiqə sonra ikincisi də gəldi. Düşünürəm ki, birinci hədəfə almaq üçün, ikincisi isə zərbəni indirmək üçün idi. Yaşayış yeri olduğundan fikrimcə bu qəsdən törədilmiş hücum idi və məqsəd daha çox ziyan vurmaq idi. Xavər Əliyeva, Fərdə Abbasova, ASTV Xəbər.
Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Ukraynanın bu ölkədən aldığı silahlarla Rusiya ərazisindəki hərbi obyektləri vurmasına gizli şəkildə icazə verib. Adının açıqlanmasını istəməyən 3 Amerikalı rəsmi faktı təsdiqləyib. Qərar çərçivəsində Ukrayna Amerika Birləşmiş Ştatlarının aldığı silahlarla sadəcə Rusiya ərazisindən Xarkov vilayətinə hücum edən və ya hücum etməyə hazırlaşan qüvvələri, o cümlədən Rusiya səmasındakı döyüş təyyarələrini vura biləcək. Həmin silahlarla sərhədin o tayındakı mülki obyektlərin, həmçinin uzaq mənzilli raketlərlə Rusiyanın münaqişə zonasından uzaqdakı hərbi obyektlərin vurulması isə qadağandır. Ağ Ev administrasiyası münaqişə tərəfi olmamaq üçün əvvəllər ABŞ silahları ilə Rusiya ərazisinin vurulmasına icazə vermirdi. Lakin Rusiya ordusunun Xarkovda irəliləməsi fonunda rəsmi Vaşinqton bu siyasətini dəyişməyə qərar verib. Ukrayna daha bir ölkədən təhlükəsizliyinə dəstək alıb. Ukrayna prezidenti Volodymyr Zelenski və İsveç baş naziri Ulf Kristersson arasındakı iki tərəfli təhlükəsiz sazişi imzalanıb. Sənəd 2024-2026-cı illər üçün Ukraynaya azı 75 milyard kron, yəni 6,5 milyard dollar məbləğində hərbi və mülki dəstəyi nəzərdə tutur. Sazişin əsas diqqəti hərbi dəstəkdir, lakin o digər sahələrdə əhatə edir. İsveç Ukraynanın yenidən qurulmasına öz töhfəsini vermək və Ukraynanın islahatlarını Avropa İttifaqı və NATO-ya gələcək üzvlüyünə hazırlıqları dəstələməyə davam edəcək deyə İsveç hökumətinin yaydığı bəyanatda qeyd edilir. Razılaşma hazırda Stokholmda keçirilən Nordic Summit-ində imzalanıb. Hörmətli tamaşaçılar, xarici xəbərlərimizlə davam edəcəyik, indi isə ölkə gündəminə qayıdaq. Qazaxın işğaldan azad olmuş kəndlərində də mina təmizləmə işlərinə başlanılıb. Əraziyə işçi qüvvəsi, texnika və avadanlıq cəlb olunub. Qarabağ və Şərqi Zəngəzurda da mina təmizləmə prosesi davam etdirilir. Azərbaycan bu işi demək olar ki, öz hesabına yerinə yetirir. 8 ölkə və 8 beynəlxalq təşkilatın göstərdiyi dəstək mina təmizləmə prosesinin cəmi 4,4%-ni təşkil edir. Bakıda keçirilən beynəlxalq konfransda dünya ictimaiyyəti bu məsələyə lazımi diqqət ayırmağa çağırılıb. Azərbaycan mina bəlasından ən çox əziyyət çəkən ölkələrdəndir. Ermənistan hələ də minalarla bağlı konkret məlumat verməkdən yayınır və təqdim edilən xəritələrin dəqiqliyi çox aşağıdır. Buna baxmayaraq, Azərbaycan bütün səylərini səfərbər edib. Mina təmizləmə işlərinin maliyyələşdirilməsinin 95%-ni dövlət büdcəsi hesabına edir. Bir çox ölkələr artıq deməli öz maraqlarını ifadə etmiş olmuşlar. Deməli Səudi Ərəbistan həmin ölkələrdən biridir. Bu yaxınlarda biz digər yaxşı xəbərlər eşidəcəyik. Ona görə ki, ilkin məlumatlara əsasən digər həmin bölgəyə aid ölkələrdən olan deməli bizim tərəfdaşlarımız da həmin o deməli səylərə qoşulacaqlar. Burada artıq qeyd edilmişdir ki, Avropa Birliyinin Azərbaycandakı səfiri dedi ki, Avropa Birliyi ənənəvi olaraq donor baxımından ən iri donordur və bunun bu istiqamətdə Avropa Birliyi deməli bu yardımın deməli böyüdülməsi istiqamətində konkret addımlar atmağa hazır olduğunu deməli bildirmişdir. Mina təmizləmə işlərinə yeni texnikalar cəlb olunub. Texnikalarla yanaşı heyvanlardan da istifadə olunur ki, bu da işin sürətlənməsinə kömək edir. Hazırda 8 ölkə və 8 beynəlxalq təşkilat Anamaya mina təmizləmədə dəstək göstərir. Ancaq bu dəstək mina təmizləmə prosesinin cəmi 4,4%-ni təşkil edir. Mina təmizləmə əməliyyatları indi Qazaxın işğaldan azad olunan kəndlərində də icra olunur. Hal-hazırda orada deməli Anamanın bir qrupu, iki mina təmizləyən maşını və sərhəd xidmətinin mina təmizləməyənləri bu işlərə cəlb olunublar. Tapşırıqlara uyğun işləyirik və tapşırıq gəldikdə biz tapşırığı dəyərləndirib ona uyğun həm işçi qüvvəsi, həm yəni texnika və avadanlıq ora ayırırıq. Qarabağ ərazisinin minalarla çirkiləndirilməsi nəticəsində 800 min nəfər keçmiş məcburi köçkün öz evlərinə qayıtmaq hüququndan müvəqqəti məhrum olub. Mina təmizləmə fəaliyyəti üzrə beynəlxalq konfransda bildirildi ki, 2020-ci ilin noyabrından həmin ərazilərdəki mina partlayışları zamanı 67 nəfər həlak olub, 393 nəfər isə yaralanıb. It's very impressive to see that
Çox təqdirə layiq haldı ki, işğaldan azad edilmiş ərazilərdə minalanmış sahələrlə bağlı böyük problemlə üzləşmiş, minalarla mübarizədə çox az təcrübəsi olan Azərbaycan indi həqiqətən də böyük təcrübə qazanıb. Minaları təmizləməklə yanaşı, həm də bu təcrübəni paylaşır. Azərbaycan tərəfdaşlarla, o cümlədən mənim ölkəm Böyük Britaniya ilə, BMT, Avropa İttifaqı və digər ölkələri ilə əməkdaşlıq edir ki, çıxarılan bütün nəticələr əldə olunan bilik paylaşılsın. Bu təcrübədən insanların həyatını xilas etmək və inkişafa nail olmaq üçün istifadə olunsun. Not only for Azerbaijan, for the international community. Bu təkcə Azərbaycan üçün deyil, bütün beynəlxalq ictimaiyyət üçün mühüm tədbirdir. Hesab edirəm ki, Azərbaycan böyük işlər görür ki, minalarla mübarizə sayəsində son nailiyyətlərdən istifadə olunsun. Əməkdaşlıq, təmiz ətraf mühit və gələcək üçün yaşıl ətraf mühit təmin edilsin. Biz təkcə özümüz üçün deyil, gələcək nəsillər üçün də gələcək qurmalıyıq. Qarabağda indiyədə mina təmizləmə prosesinə 349 milyon dollardan çox vəsait xərclənib. Bu vəsaitin 16 milyon dolları beynəlxalq mənbələrdən daxil olub. Görülən bütün işlər keçmiş məcburi köçkünlərin mümkün qədər tez zamanda öz evlərinə qayıtmalarına hesablanıb. Nuray Mustafa, Nuran Ələkbərli, ASTV Xəbər. Xarici xəbərlərlə davam edirik. Qəzza zolağında müharibə dayandırılarsa, Həmas İsraillə tam razılıq əldə etməyə hazırdır. Hərəkatın yaydığı son açıqlamada belə deyilir. Anklav ərazisində hərbi əməliyyatlara gəlincə, İsrail ordusu ilk dəfə olaraq Rəfahın mərkəzində əməliyyat həyata keçirdiyini təsdiqləyib. İsrail ordusu Qəzzanın şimalında Cəbəlliyədə 3 həftə boyunca davam edən əməliyyatı başa çatdırıb. Müdafiə qüvvələrinin yaydığı açıqlamada deyilir ki, əməliyyat zamanı 500-600 terrorçu öldürülüb, 7 İsrailli girovun meyiti aşkarlanıb, əsas tunellər məhv edilib. İsrail hərbiçiləri Cəbəlliyədəki döyüşlərin ən şiddətli döyüşlərdən biri olduğunu bildirib. İsrail ordusu Həması Cəbəlliyədəki mülki infrastrukturu hərbi kompleksə çevirməkdə, mülki tikililərin altında tunel şəbəkələri qurmaqda günahlandırıb. Ordunun məlumatına görə silahlılar məktəblərdən və mülki şəxslərin sığındığı digər obyektlərdən İsrail qoşunlarını intensiv atəşə tutub. Qəzzanın cənubundakı vəziyyətə gəlincə, İsrail müdafiə qüvvələri ilk dəfə olaraq Rəfahın mərkəzində əməliyyat həyata keçirdiyini təsdiqləyib. Bu ərazidə kəşfiyyat məlumatlarına əsasən Həmasa qarşı yüksək dəqiqlikli əməliyyat aparıldığı deyilir. Rəfahın mərkəzində raket buraxılış qurğuları, tunel şaxtaları, xeyli sayda silah sursat aşkarlanıb. Bu arada Həmas İsraillə razılıq əldə etməyə hazır olduğunu açıqlayıb, hərəkatın yaydığı bəyanatda deyilir ki, Qəzza zolağında müharibə dayandırılsa, Həmas girov məhbus mübadiləsinə daxil olmaqla İsraillə tam razılıq əldə etməyə hazırdır. Həmasın rəhbərliyi artıq qəti mövqeyi ilə bağlı vasitəçiləri məlumatlandırıb. Hərəkatın açıqlamasında deyilir ki, mayın 6-sında Həmas vasitəçilərin təqdim etdiyi təklifləri qəbul etsə də, İsrail tərəfi danışıqlardan hərbi əməliyyatları davam etdirmək üçün istifadə edib, Rəfah şəhərinə daxil olub, Qəzzanın Misirlə sərhədindəki nəzarət buraxılış məntəqəsini ələ keçirib. Həmas məhz bu vəziyyətin vasitəçilərin səylərinə mani olduğunu hesab edir. Fərda Abbasova, Aytən Abdulova, ASTV Xəbər. Yeri gəlmişkən, hörmətli tamaşaçılar, yaxın şərqdə davam edən İsrailin hərbi əməliyyatları fonunda Qırmızı Dənizdə də gərginlik səngimir. Husilərin Ənsar Allah hərəkatı Amerika Birləşmiş Ştatları və Britaniyanın Husi obyektlərinə endirdiyi zərbələrə cavab verib. Qırmızı Dənizdə Amerika Birləşmiş Ştatlarının Dwight Eisenhower təyyarədaşıyan gəmisinə raket hücumu olub. Bundan əvvəl isə Amerika Birləşmiş Ştatları və Böyük Britaniya aviasiyası Husi təhdidinə qarşı əməliyyat həyata keçirib. Hudeyda şəhərindəki Əl-Hok bölgəsində yerləşən radiostansiya binasına endirilən raket zərbəsi nəticəsində 14 nəfər həlak olub, 30-dan çox insan xəsarət alıb. Ötən gecə Husilərin Səna şəhəri və Taiz əyalətindəki hədəflərinə ümumilikdə 13 zərbə endirilib. Keçən gecə Kral Hərbi Hava Qüvvələri Yəməndəki Husi hərbi obyektlərinə 5-ci silsilə zərbələr endirib. Amerika Birləşmiş Ştatları ilə birlikdə bu zərbələr Husilərin hərbi imkanlarını daha da zəiflətmək və beynəlxalq cəmiyyətçiliyə növbəti hücumların qarşısını almaq üçün həyata keçirilib. Zərbələr Husilərin davam edən təhlükəsi qarşısında özünü müdafiə məqsədi daşıyır.
Cənubi Koreya ballistik raket sınaqları, süni peyklərə müdaxilə və tullantılarla dolu yüzlərlə hava şarı buraxılışları ilə bağlı Pxenyan administrasiyasına xəbərdarlıq edib. Hökumətin rəsmi nümayəndəsi Ko Byon Sam bu cür təxribatlar dayandırılmasa, Cənubi Koreya tərəfindən Pxenyanın dözə bilməyəcəyi sərt tədbirlər görüləcəyini açıqlayıb. O, Şimali Koreyanın ölkə daxili xaos və uğursuz siyasətə görə Seulu günahlandırmağa çalışdığını bəyan edib. Xatırladaq ki, son zamanlar raket buraxılışlarını intensivləşdirən Pxenyan bir neçə gün əvvəl Cənubi Koreya ərazisinə tullantılarla dolu olan 260-dan çox hava şarı göndərib. Rəsmi Seul bunun beynəlxalq hüquqa zidd olduğunu və əhalinin təhlükəsizliyini təhdid etdiyini deyir. İran parlamentinin keçmiş sədri Əli Larecani iyunun 28-də keçiriləcək prezident seçkilərində iştirak etmək üçün qeydiyyatdan keçib. 66 yaşlı Larecani İranın siyasi sahəsinin mühafizəkar baxışları ilə tanınır. Prezidentiyə namizəd kimi qeydə alındıqdan sonra mətbuat konfransı keçirən Larecani bildirib ki, hökumət bir partiyalı və ya fraksiyalı klub olmamalıdır və müxtəlif siyasi baxışlara malik qüvvələri bacarıq və qabiliyyətlərindən istifadə etməlidir. O, diplomatiyanın əsas prioriteti kimi sanksiyalar məsələsinin həllini vurğulayıb. İqtisadi inkişaf üçün sanksiya məsələlərinin həlli diplomatiyanın prioritetlərindən biri olacaq. Həm regional, həm də beynəlxalq səviyyədə qarşılıqlı fəaliyyət İranın şərtləri nəzərə alınmaqla rəqabət üstünlükləri üzərində qurulan iqtisadi inkişafa və təbii ki, silahlı qüvvələr üçün güclü müdafiə bazasına əsaslanacaq. Avstraliya İttifaqının Federal Parlamentində COP29 və Azərbaycan üçün yaşıl enerji strategiyası mövzusunda təqdimat olub. Senator və kongresmenlərin, dövlət rəsmlərinin və diplomatik nümayəndəliklərin rəhbərlərinin iştirak etdiyi tədbirdə BMT-nin İqlim Dəyişikliyi üzrə Çərçivə Konvensiyası üzrə Avstraliya nümayəndə heyətinin rəhbəri xanım Sally Box çıxış edir. O, Azərbaycanın COP29-a uğurlu ev sahibliyi edəcəyinə inandığını və Avstraliya İttifaqının ölkəmizi bu məsuliyyətli missiyada dəstəklədiyini bildirib. Tədbir çərçivəsində Avstraliya parlamentindəki Azərbaycan üzrə dostluq qrupunun inaqurasiyası da keçirilir. Hindistan anomal istilərinin əsirinə çevrilib. Qızmar günəş Bihar və Odisha ştatlarında son sutka ərzində azı 29 nəfərin həyatına son qoyub. Gün vurmadan əziyyət çəkən yüzlərlə sakin xəstəxanalara çatdırılıb. Odishada dövlət sektoru işçilərinin günorta saatlarında açıq havada işləməsi qadağan edilib. Bir neçə gün əvvəl 52 dərəcə temperaturun qeydə alındığı paytaxt Dehlidə də anomal istilər həyatı iflic edib. Dözülməz istidən insanlarla yanaşı meymunlar və quşlar da əziyyət çəkir. Şəhərdəki kəskin su qıtlığı vəziyyəti daha da çətinləşdirir. Amerika Birləşmiş Ştatlarında Minnesota ştatında ölümlə nəticələnən silahlı insident baş verib. Minneapolis şəhərində qeydə alınan atışmada biri polis olmaqla 3 nəfər həyatını itirib, daha 3 adam yaralanıb. Xəsarət alanlardan ikisinin vəziyyəti ağır qiymətləndirilir. Yerli medianın məlumatına görə ölənlər arasında hücumu törədən şəxs də var. Hadisə yerinə çox sayda polis və təcili yardım briqadaları cəlb olunub. Silahlı insidentin hansı zəmində törədildiyi isə dəqiqləşdirilir. Almaniyanın cənub-qərbində bıçaqla silahlanmış şəxs İslam əleyhinə aksiyanın keçirildiyi ərazidə insanlara hücum edib. Mannheim şəhərində qeydə alınan insident nəticəsində aralarında polis əməkdaşı da olmaqla bir neçə nəfər xəsarət alıb. Hadisənin baş verdiyi ərazi təhlükəsizlik qüvvələri tərəfindən nəzarətə götürülüb. Miqrant olduğu bildirilən bıçaqlı şəxs polis tərəfindən odlu silahla vurulub. Ermənistanda ictimai-siyasi vəziyyət gərgin olaraq qalır. Bugün də İrəvanda Paşinyan hökumətinə qarşı növbəti aksiya və yürüşlər təşkil olunub. Arxiyepiskop Baqrat Qalsiyanın rəhbərliyi etdiyi Vətən naminə Tavuş hərəkatının tərəfdarları, bu dəqiqələr hörmətli tamaşaçılar Ermənistan Xarici İşlər Nazirliyinin binasına girməyə çalışır. Bundan ehtiyatlanan hökumət binanın mühafizəsini gücləndirib. Aksiyacılara Nazirlik binasının xüsusi mühafizə olunan obyektlər siyasında olduğu barədə xəbərdarlıq edilib. Məqsədinə çata bilməyən Qalçıyan Xarici İşlər Naziri Ararat Mirzayanla təcili görüş tələb edib. Deyib ki, əgər etirazçılar binaya buraxılmasa, nazir özü yarım saat ərzində onlarla görüşsün. Xatırladaq ki, son aksiyalar Tovuzqala bölgəsində Azərbaycanla Ermənistan arasında sərhədlərin delimitasiyasına etiraz olaraq başlayıb.
Ölkə xəbərləri ilə davam edirik. Bu il Ağdam Sənaye Parkında 5-dən çox müəssisənin fəaliyyətə başlanması nəzərdə tutulub. Sənaye Parkında istehsala hazır olan müəssisələr test rejimində fəaliyyətə başlayırlar. Digər rezidentlər isə tikinti quraşdırma işlərini davam etdirir. ...2021-ci ildə Prezident İlham Əliyevin fərmanı ilə yaradılan Ağdam Sənaye Parkı 190 hektar ərazini əhatə edir. Sənaye Parkının 60%-dən çox hissəsi artıq sahibkarların uzun müddətlik istifadəsinə verilib. Ölkənin ikinci Qarabağ İqtisad Zonasının isə birinci ən böyük sənaye parkı olan Ağdam Sənaye Parkında 23 subyektdə rezidentlik, 6 subyektdə isə qeyri-rezidentlik statusu verilib və ümumilikdə ilin sonuna dək 5-dən çox rezidentin isə fəaliyyətə başlaması nəzərdə tutulur. Hazırda 3 rezident test mərhələsində öz işlərinə start verib. Sənaye parkında xüsusi diqqət çəkən məqama gəldikdə isə görünən odur ki, sənaye parkında ərazinin təmiz saxlanılması əsas diqqət mərkəzindədir. Hazırda Ağdam Sənaye Parkında ümumi investisiyaların həcmi 200 milyon manatdan çoxdur. Burada ümumilikdə 1900-dən çox iş yerinin yaradılması nəzərdə tutulur. İstehsala hazır olan müəssisələr artıq test rejimində fəaliyyətə başlayıblar. Hal-hazırda test mərhələsindəyik və bu mərhələdə istehsal olunan bizim məhsul nümunələrimizə də baxa bilərsiniz, keyfiyyətində tanış ola bilərsiniz. İnanırıq ki, istehsal etdiyimiz məhsullar həm Azərbaycan daxili bazarında, həm xarici ölkələrdə öz layiqli yerini tapacaq. Bizdə bakım, onarım, bu tür ikinci işlər gərəkmiyor. Ucuz, qurulumu hızlı və dünyada beynəlmiləl qəbul görmüş bir sistem. Sənayecilərin tərcih etdiyi bir sistem. İstiyoruz ki, burada da yatırımcılar bu tür imalatlara yönelip hızlı bir şekilde tesislerini icra etsinler, kursunlar. Bugünə dək rezidentlər tərəfindən sənaye parkına 35 milyon manatdan artıq investisiya yatırılıb. 300-ə dək daimi iş yeri yaradılıb. Bəzi rezidentlər tərəfindən isə park ərazisində tikinti quraşdırma işləri davam etdirilir. İşlərin bu il ərzində yekunlaşdırılması planlaşdırılır. Müəssisəmizin tikintisi artıq sonlanmağa doğrudur. Bugünə qədər görülmüş işlərə 1,5 milyon manata qədər investisiya yatırılmışdır. İşlərin 75%-i artıq bitmişdir. Müəssisəmizə Türkiyədən və Avropanın qabaqcıl ölkələrindən avadanlıqlar təsis olunmuşdur. Artıq test mərhələlərini tamamlamışıq və yaxın zamanda istehsala başlanması planlanır. 60 növdə biz ümumilikdə məhsul istehsal edirik. Bu il Ağdam Sənaye Parkında havalandırma, yanğın söndürmə avadanlıqları və müxtəlif metal məmulatları, tikinti materiallarının dam örtüklərinin, boru və qutu profillərin, elektrik paylaca avadanlıqların və elektrik yuvalarının, müxtəlif növ dəmir yolu avadanlıqlarının, divar kağızlarının, ayaqqabı istehsalı müəssisələrinin fəaliyyətə başlanılması nəzərdə tutulur. Kamil Eldaroğlu, Mirəziz Miraloğlu, ASTV Xəbər. Cəbrayıl şəhərində isə ümumi tutumu 7000 kub metr olan 6 su anbarı inşa ediləcək. Dövlət Su Ehtiyatları Agentliyinin məlumatına görə şəhərin xarici su təchizatı və kanalizasiya sistemlərinin tikintisi 15 min nəfərin tələbatının ödənilməsinə hesablanıb. Şəhərdə ümumilikdə 9 subartezyan quyusunun qazılması layihələndirilib və artıq işlərə başlanılıb. İlkin mərhələdə 3 quyu qazılacaq, daha sonra say artırılacaq. Layihə çərçivəsində Cəbrayıl şəhərində yağış su şəbəkələri inşa olunacaq. Şəhərdə formalaşacaq tullantı sularının təmizlənib zərərsizləşdirilməsi məqsədi ilə su təmizləyici qurğu tikiləcək. Sabahdan Bakı metropolitenində mikro iqlim şəraitinin yaxşılaşdırılması ilə bağlı yenilik tətbiq ediləcək. Stansiya və tunelləri ventilyasiya sistemi yay qrafikinə keçilir. Həftənin istirahət günlərinin gecə növbələrində yaşıl və qırmızı xətlərdə ventilyatorlar xüsusi qrafiklə çalışdırılacaq. Tunellərin üfürülməsi təmin ediləcək. Bununla da qatarlarda oksigenin miqdarı yüksələcək, havanın çirkliliyi maksimum aşağı düşəcək. Üfürülmə prosesi eyni zamanda havanın
hərarətini aşağı salmasına birlikdə metropolitenin qurğuları, tunel köynəkləri və digər avadanlıqların işinin yaxşılaşdırılmasına, onların qızmasının qarşısına alınmasına, eyni zamanda tunel köynəyinin mühafizəsində mühüm rol oynayır. Digər tərəfdən də sanitariya və giyena normalarını yaxşılaşdırır. Hörmətli tamaşaçılar, Bakı metropolitenində infrastruktur yenilikləri ilə bağlı daha geniş reportaja bu gün ASTV xəbərin axşam saat 20 buraxılışında baxa bilərsiniz. Davam edirik. Yaşad fondu hədiyyə karvanı layihəsini reallaşdırır. Layihə 4 ildir ki, 1 iyun uşaqların Beynəlxalq Müdafiəsi günü münasibəti ilə həyata keçirilir. Layihə çərçivəsində Vətən Müharibəsi şəhidlərinin 14 yaşadək övladlarına hədiyyə qutusu çatdırılır. Məqsəd uşaqların hər tərəfli inkişafına dəstək olmaqdır. Ümumilikdə layihə müxtəlif regionlardan 1700-dən çox uşaq əhatə edəcək. Mənə baxmayın. Yaşad fondu mənim nəvəmi Şəhid Qarayev Tural'ın əmanətin sevindirdi. Ümumiyyətlə, hər zaman dövlətimizin Yaşad fondunun dəstəyini üzərimizdə hiss edirik və dövlətimiz bizim dayağımızdır. Son 4 il ərzində dövlət uşaq müəssisələrindən ailə himayəsinə 540 uşaq qaytarılıb. Bu barədə erkən uşaqlıq dövrünün inkişafı koordinasiyalı fəaliyyət adlı konfransda bildirilib. Uşaqların öz ailələrində himayə və tərbiyə olunması istiqamətində tədbirlər davam etdirilir. Konfransda uşaqların təhsili, tərbiyəsi və inkişafı dövrünün düzgün təşkilinin əhəmiyyətinə toxunuldu. Qayğı mərkəzlərinin bu istiqamətdə fəaliyyəti xüsusi qeyd olundu. Hazırda ölkəmizdə valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün sosial xidmət müəssisələrində 1441 uşaq yaşamaqdadır. 2022-ci ilin noyabrın 1-dən etibarən 1136 uşağın müəssisəyə yerləşdirilməsi ilə bağlı 777 müraciət daxil olmuşdur. Onlardan 440 uşaq sosial dəstək tədbirləri nəticəsində ailəsində saxlanılmışdır. Ən önəmli məsələlərdən biri də əlbəttə ki, bu sahədə olan mütəxəssislərin bacarıqlarının artırılması və onların məlumatlandırılması, beynəlxalq təcrübənin bu istiqamətdə öyrənilməsi. Mən qeyd eləmək istəyirəm ki, bizim Dövlət Komitəsinin belə bir portalı da var, erkən uşaqlıq dövrü ilə bağlı portaldır. Bu RİB və UNICEF-in birgə təşkilatçılığı ilə həyata keçirilən bir layihədir.